Layihəyə cəlb olunmuş iştirakçılardan 178-i az təminatlı, 52-si əlilliyi olan şəxs, 20-si isə şəhid ailəsi üzvləridir. İştirakçılar ilk növbədə uyğun təlimlərə cəlb olunub. Daha sonra müxtəlif relyefə, coğrafi əraziyə və struktura malik 195 hektar torpaq sahəsi şumlanaraq əkin üçün hazır vəziyyətə gətirilib. Sahələrdə müasir damlama suvarma sistemləri quraşdırılıb. 30 hektardan çox ərazi köhnə ağac və kötüklərdən, kollardan, daşlardan təmizlənib. Suvarma sistemlərinin istismarı üçün sahələrə elektrik xətləri çəkilib və digər texniki işlər həyata keçirilib. Beləliklə, bağçılıq üçün yararlı hala salınmış sahələrə gavalı, gilas, alma, xurma, nar, badam, qoz, fındıq, əri, heyva və digər ağac tingləri əkilib. Mən sosial bağlar layihəsi haqqında məlumat aldım. Getdim Xaçmaz rayon məşğulluq idarəsinə getdim və oradan mənə dedilər olar. Heydər Əliyev fondun əməkdaşları gəlib baxış keçirdilər və sağ olsunlar ki, mənim üçün 1 hektar bağ, şaftalı bağı saldılar. 2018-ci ildə qonşumuz üçün bağ salmışdı. Gedib onunla məsləhətləşdim, soruşdum, nətər o, kim əkib, nətər əkiblər. O mənə məsləhət gördü məşğulluq idarəsinə. Məşğulluq idarəsinə yönəltdi. Özüm getdim məşğulluq idarəsinə başvurdum. Məşğulluq idarəsindən mənə gəldilər, yoxladılar yerimi. Gördülər ki, yerim uyğundur. Əkməli. 60 sot mənim üçün bağ saldılar. 60 sotun içində mənim üçün 400 dənə gilas qələmə əkdilər. Uzun illərdir mənim torpağım boş qalmışdı. Özüm gücüm çatmırdı onu bağ əkməyə. Sağ olsunlar, gəldilər. Az təminatlı ailələr üçün kömək elədilər. Gəldilər mənim üçün bağ saldılar. İndi bu bağdan inşallah biz məhsul götürüb öz ailəmizi dolandıracağıq. Eyni zamanda layihə iştirakçılarına sahələrə aqrotexniki qulluq, məsləhət xidmətlərinin göstərilməsi, logistika və hazır məhsulun satışının təşkili mərhələlərində də dəstək göstərilməsi nəzərdə tutulub. Qeyd edək ki, sosial bağlar layihəsinin ilk mərhələsi kimi 2018-ci ildə 125 ailə üçün intensiv meyvə bağları salınıb. Aygün Çağlayan, Emin Gülağoğlu, Yenilik Gündəlik bilgi paylaşımı üçün.